Salam dəyərli izləyicilər, əziz kanalımızın abunəçiləri, növbəti bir mənzillə hamınızı salamlayırıq. Bugün 20 yanvar metrosunun düz çıxışında, yəni binadan çıxan kimi birbaşa metroya daxil ola bilirsiniz. 20 yanvar metrosunun çıxışında Kantakom mağazasının yaxınlığında 5 mərtəbəli fransız layihəli bir bina var burada. Həmin binada 2 otaqlı, tam təmirli, bir çox əşyalarla birlikdə satışa çıxan bir mənzillə sizi yaxından tanış edəcəyik. Mənzil 5 mərtəbəli fransız layihəli bir binadır və 5-ci mərtəbəsində yerləşir. Qanuni 2 otaqdır. Proyekt qanuni necədirsə o şəkildə də saxlanılıb. Mən mənzili sizlərə çəkib təqdim edəcəm. Videonun sonlarına yaxın qiymət haqqında da məlumat verəcəm. Burada mənzilimizin giriş hissəsi yerləşir. Baxın, giriş qapıdan mənzilə buradan daxil oluruq. Və belə bir koridor hissə bizi qarşılayır. Yəni binanın birinci mərtəbədən axırıncı mərtəbəyə qədər proyekti bu cürdür. Yəni dəyişiklik olunmayıb. Sağda ilk öncə mənzilin sanitar qovşaqları bizi qarşılayır. Burada tualet hissəsi yerləşir. Gördüyünüz kimi. Qaz, su, işıq təminatı fasiləsiz olaraq verilir. Sənəd çıxarışdır. Girovda falan deyil. Yəni birbaşa notarial qaydada alqı-satqı etmək mümkündür. Burada hamam otağı yerləşir. Gördüyünüz kimi. Baxın, burada daxil olur mənzilin qonaq otağına. Yəni qanuni proyekt belədir. Mənzildə qeyd edim. İlk öncə sizlərə qeyd edim. Yataq otağındakı televizor, qonaq otağındakı televizor və bir də mətbəxdəki soyuducu çıxacaq. Qalan gördüyünüz əşyaların çox qismi mənzildə qalacaq. Mən sizə mənzilin baxış istiqamətində sizləri göstərmək istəyirəm. Baxın. Bir dəqiqə. Pərdəmizi çəkək. Baxın. Bura 20 yanvar metrosudur. Görürsünüz. 20 yanvar metrosunun çıxışı. Bina yaxınlığında məktəb, bağça, iaşə obyektləri fəaliyyət göstərir. Burada binanın həyətində söhbətgahlar, ağaclar, uşaq meydançası falan fəaliyyət göstərir. Qayıdırıq yenidən mənzilin qonaq otağını sizlərə təqdim elədim. Döşəmə parketdir. Yataq otağını təqdim edib, sonra isə mənzilin mətbəx hissəsini sizi yaxından tanış edəcəm. Burada gördüyünüz bütün əşyalar da mənzildə qalır. Arxa hissəni, arxa baxış istiqaməti göstərəcəm sizə. Mənzil yerçəkən skvaznoydu. Alıb yaşamağa, icarəyə vermək üçün əla bir təklifdir. Burada isə mənzilin, binanın arxa istiqamətidir. Görürsünüz, burada uşaq meydançası falan, futbol meydançası falan fəaliyyət göstərir. Baxın, düz 20 yanvar metrosuna çıxışıdır. Yataq otağında sizlərə təqdim elədik. Gözəl bir qonaq otağını da gördünüz. Burada isə mənzilin mətbəx hissəsi yerləşir. Baxın, belə bir gözəl mətbəx hissə mövcuddur. Quraşdırılmış mətbəx mebeli də var. Mətbəxin pəncərəsi də mövcuddur. Baxın, bu soyucu götürüləcək. Qonaq otağındakı televizor və yataq otağındakı televizor. Qalan bütün əşyalar ilə birlikdə satılır. Mənzil haqqında bir də bir məlumat verir. Mənzil Moskva prospekti 20 yanvar metrosunun düz çıxışında infrastruktur və iaşə obyektlərlə zəngin bir ərazidə 5 mərtəbəli fransız layihəli binanın 5-ci mərtəbəsində yerləşir. Qanuni 2 otaqlı, tam təmirli və əşyalarla birlikdə satılan bir mənzildir. Mənzilin başlanğıc olaraq qiyməti 125 min manatdır. Real alıcıya da ev sahibi arasında danışıq əsasında endirim gözlənir. Daha dolğun və ətraflı məlumat üçün qeyd olunan nömrəyə əlaqə saxlayıb dolğun məlumat əldə edə bilər, mənzilə əyni şəkildə baxa bilərsiniz. Mənzil haqqında bu qədər. Növbəti çəkilişdə və mənzildə görüşənədək.